Salamlar dostlar, nə tərsiniz, nə var, nə yox, ümid edirəm ki, yaxşısınız. Dostlar, bu mənim kanalımda ilk oyun videom olacaq. Bugün sizlərlə Roblox oynayacağıq. Burada isə bugün mini şəhər inşa et deyə bir oyun tapmışam. Sizə ilk öncə yəni özüm biraz oynadım ki, görüm nə var, nə yox. İndi isə biraz daha yol qoyaq. Biraz yol qoyduq. Biraz da qoyaq. Bəsdir. İndi isə eğlence olaraq evlər kiç. Eğlence olaraq nə var bilərik. Mağaza falan da qoyaq artıq. Bu qədər də mağaza bəsdir. İndi isə xəstəxana qoyaq. Xəstəxana qoyduq. Bir dənə daha qoyaq. Bir dənə xəstəxana bəsdir. İndi isə eğlence olaraq bir park. Bura. Qoyduq. Bir dənəsində yanına, bir dənəsində bura bəsdir. İndi isə yol gətirək. Bunları bağlayaq. Bir dəqiqə. Bunu basdıq. Bura böyle birləşdirdik. Bunu da bağladıq. İndi isə evlər açılıb şey. Bunu bura qoyaq. Bir bina isə bura. Bura yox, çox sıxışıq olacaq. Ona görə bura qoyaq. Aralarında deyəsən boşluq falan olmalıdır ama. Gerek su yok mu, cidden mi? Her neyse. Yol gətirək. Yolu gətir. Bunu necə göndərək? Hər neyse də. Yox, ayrılmayaq oyundan. İndi isə çocuklarımız şimdi okula ihtiyacı var. Hareket lütfen. Her neyse. Yolu hara qoyaq? Yolu ümumiyyətlə kəsək. Buradan. İndi isə burada yol çəkək. Koyduk bura, bunu getirək bura, bunu bu tərəfdən dartaq.
Bunu da edəcək. Dəqiqə. Neyse. İnsan olaraq məncə məktəb gətirək. Məktəb polis mərkəzi gətirək. Qoyduq. Nərsində yanına. Bunu burada artıq biraz. Bunu da bura eşək. Qoyduq artıq bəsdir. Bunları buradan silmək olur. Olurmuş. Bunda biz bu yolları silək. Hamısını silip yenidən başlayalım. Bir dəqiqə dostlar. Gəldim. İndi isə burada sadəcə bu 3 dənə polis mərkəzi qaldı. İndi yolu gətirək. Bu yolu necə demişəm buradan belə geçsin. İndi isə uzadaq. Bir məhəllə edəsəm burada. Bu getdi. Yolu qoyaq burağa. İndi isə bura sadəcə polis mərkəzi olacaq. Bir dəqiqə. Burası sadəcə polis mərkəzi olacaq. Bu tərəfin polis mərkəzləri bitdi. İndi isə bu tərəfə yaxın edib, Bu tərəfə isə sadəcə evlər dizəcəyik. Binalar qoyacaq bu tərəfə. Sən burada nə işin var? Eğer o aklımdaki bir şey edə bilsəm, çox gözəl olacaq buralar. Bir məhəlləmiz bitdi. İndi burada sadəcə bir ev var. Bunu yanlışlıqla bura qoymuşam. Bunu buradan silək. İndi isə yenidən yol edək. Buradan bir məhəllə daha beləncəsini gedəcək. Ona görə yol getirək. Bunu belə yox.
dəqiqə. İndi isə buradan bu məhəllə kimi edəcəyik. Dümdüz gedəcəyik. Dümdüz mən getmək istəyirəm, amma bu yol mənə dümdüz getməyə imkan vermiş. Kimi dümdüz gedib mən getdik. İndi isə bura nə olsun? Burada bu məhəllədə nə olsun? Burada isə kiçik evlər olsun. Böyük evler bitti. İndi isə kiçik evlərə biraz gedək. Bungalov evlər edə bilərik, amma yox, lazım deyil. Ya da bungalov evlər edək. Bungalov ya da binalar. Belə bir şey. Bina 569 milyon deyəsən. Evet öyleymiş. Artık biraz gözleyək. Biraz pul yığılsın. Sonrası bu yol biraz zor. Bu yolu mən necə edim ki, oradan belə bağlayayım. Bir dəqiqə dostlar. Yol. Yol tam da mənim istədiyim kimi oldu, tam. Deməli, bunun sirri beləymiş, beləymiş. Buradan da yəni sinədə, buradan da belə bağlayaq oldu. Bir dəqiqə. Yolda tam mənim istədiyim kimi oldu. Her şeyi yangında kaybettim, kabul edilemez. Ne yangını? Yağmurlar yangını söndüren ister. Onda bu kadar best artık. İtfaiye bir yangın söndüren kapıya artık. İsteyeler artık yangın söndüren falan. Bunu buradan götürerek onun yerine bir ev koyalım. Bir de bunu da buradan götürelim.
Bu kadar. İndi isə baxaq görək nə gətirə bilərik. Bir yol daha çəkək. Sonra baxarıq onlara. Buradan da bir yol seçtiğimiz ise bu üçüncü məhəlləyə başlayaq artıq. Elektriğimiz olmamasına inanamıyorum. Elektrik necə yəni burada elektrik yoxdur. Bu şəhərdə hastane, onun keçidi, oyun parkı, polis mərkəzi, falan keç, rüzgar turbini, anaokulu. Biz bura artıq məktəbə gətirməliyik. Ama məktəbi beləcə halında yox. Məsələn, hər məhəlləyə bir məktəb. Məsələn, buradan bir ev silib yerine bir məktəb qoyaq. Məktəb də qoyduq. İndi isə buradan da bir ev silək. Dəqiqə. Buradan bir ev silək. Yerine bir məktəb qoyaq. Yox, bu anaokuluydu. Biz artıq ortaokula keçə bilərik. Məncə. Məsələn, artıq ortaokula keçək, amma buradan 2 ev silməliyik deyəsən. Ona görə ortaokul çox böyükdür bu ortaokul. Ona görə buradan biz evlərimizi qaytaraq qoyaq yerinə. Polis mərkəzinin birini istək, onun yerinə ortaokulumuzu qoyaq. Dəqiqə dostlar. Gəldim dostlar. İndi isə bir ortaokulu gətirək. Ortaokul. Ortaokulda koyduk buraya. Şimdi ise hiç ne getirir? Hastane, sonra otobüs durağı falan getirmeliyiz. Bunlar da bu şehrin artıları ve eksileri var. Neyse, polis merkezi, rüzgar türbini, otobüs durağı getireyim. Otobüs durağı. Otobüs durağına ihtiyaç yoktu. Bir su deposu getirerek birini bura koyaq. Birini bura. Birini bura. Birini de bura getirsək bəsməyəcək. Şehrin yangın güvenliği 1. sınıftayken bunlar nəyinə də rüstub deyir onu. Kütüphane, hastane koymuşuq. Bir dənə xəstəxana. İkinci böyle. Desem dönərdik. Gəldik. İndi isə ikinci xəstəxana. Bir də nerede xəstəxana qoyub.
O futbol sahası. Futbol sahası olmazsa olmaz. Bura gəl. Ama futbol sahasında elə bir yerde yok. Böyle bir yerdeydik. Sonra oradan yol falan çəkərik hər neysə. Ama böyle birinci yolu seçip sonra futbol sahasını koymaq olar. Hər neysə, şəhərimiz getdikcə gözəlləşir. Həqiqətən də gözəl olur şəhərimiz. İş eksikliğinden hayal kırıklığına uğradım. Ne iş eksikliğinden, ne işi gətirə bilərəm ki mən buraya. Ne gətirə bilərəm ki, mənim əlimdə olanlar da bunlar da, nə gətirim artıq bura. Kütüphane gətirərik. İlk öncə yolumuzu çəkərik. Mühəkkimi fasit bir yol burada. İndi isə 5-ci əslində 4-cü məhəlləmizdir bu. 4-cü məhəlləmizi edək. İlk öncə bir futbol sahası quracam bura. Koyduk. Futbol sahamızı koyduk. Bir futbol sahası bəsdir. Neyse, baxaq. İndi isə bir kütüphane qoyaq. Elektrik və hər kəs sorulur. Elektrik yoxsa bu evlərdəki işıqlar necə yanır? Mən olmalıdır. Hər neysə. Kütüphane. Bir kütüphane. İkincisini də qoyaq. Üçüncünü də qoyaq. Dördüncünü də qoyaq. Bəsdir artıq kütüphanemizdə. İndi nə qoyaq? Rüzgar türbini qoyaq. Bu rüzgar türbini silək. Yerine başkasını qoyaq. Çünki onu ayrı qoymuşdur. Bu belə durdu. Bir dəqiqə, sənin orada nə işin var? Mən sən bura qoy. Diğer yapılarla çarpışmaz derken. Giden rüzgar türbini basınca. Ahirci biri müsbət bir şey dedi. Okullarımızdaki olumlu değişiklikleri seviyorum. Sonunda biri müsbət bir şey dedi. Burada su tanki, burada su koyaq. Çünkü burada yerimiz var. Niye o boş kalsın şey? Bunu da koydum.
2 tane de rüzgar türbini koya bilərik bence. Bu ne olmuş? Onda yolumuzu seçək. Neyse ağac falan koymuram. Bayraq. Bayraq. Hem de Azərbaycan bayrağı. Bunu biraz böyütmək olur. Ben de vermişəm. Birini oraya. Yol hara gittiniz? Birini de buraya koyduk. Yok bunu sileyim. Bir şey onunla tuşa tuş gelsin. Evet. Kendisi. İyi sonunda tuşa tuş gelmesi olur. Bayraq deyəsən təzə asılıb. Buna baxmamışam bayaqdan. Bax otopark. Mən niyə otopark qoymamışam bayaqdan? İlk öncə yolumuzu seçək, sonra baxarıq otoparkımıza falan. Koyduq. İndi isə seviyə 5 kilit açıldı. Onu da koyuq. Bu yolumuzu da koyduk. İndi isə otoparkımızı koya bilərik. Niye buradan gəlmir bura? Axır ki. 1, 2. Bəs. İndi isə nə qoyaq? Ağac yox. Karo yox. Hadi. Reklam panosu ehtiyac yoxdur. Yol işarəti ehtiyac yoxdur. Küçük kam. Baxarıq neysə. Işıq direği. Işıq direği lazımdır. Bu şehirde geçirdiğim her anı seviyorum. Evet. O yok. Şehirciğini dağıtma. Neyse boş koşmayayım. Koşmayın. İndiyse ne koyak ne koyak ne koyak. Gaz yok falan filan. İhtiyaç yoktur. Oo, iş yerleri bunları değilmiş bunlar. Küçük ofis. Küçük ofis dediği bulduysa eğer böyük ofisine koydu onlara. Bu ne kardeş? Çocuğumun okulu harika. Artık. Qayıtdım dostlar. Artıq müsbət cəhətlər gəlir. Taco dükkanı.
tanesini koyaq. Bir market, süpermarket bu değil. Onda bir dakika bunu sileyim. Bir süpermarket koyaq bura. Süpermarket araştırmalandı. Yani işte süpermarket koyduk. Süpermarketimizi de burada da şehirciğimizi artık bitireceğim, az qalıb. Yolumuz ne tarafa getirdik? Parsel düşman yol. Ne? Niye bu garanti oldu? Bu şehir beni neşeyle dolduruyor. Yuppi. Müsbət səhərlər artıq çoxalır axır şey. Buranın neyləsə çevrəliyib, videonun son bu neyləsə bu çitle falan çevrəliyib videonu bitirmək istəyirəm, amma onlar çox dərdədirlər. Neyse dostlar, videomuzu burada sonlandıraq. Dostlar, sağ olun, salamat qalın, özünüzdən müğayət olun. Kanala abunə olub like atmağı yaddan çıxartmayın. Bu videodan sonra Roblox'ta nə oynamağımı istəyirsinizsə yorumlara yazarsınız. Gələn videoda da onu oynayırıq.